Hər ömür bir tamaşa, hər tamaşa bir ömürdür deyirlər. Bəli, Dilarə xanımın ömür yolu da ssenari yazılası bir tamaşa olub. Məlum səbəbdən Azərbaycandan kənarda doğulduğuna baxmayaraq, milli ənənələri, Azərbaycançılıq meyllərini daxili dünyasında yaşadır. Uşaqlıq illərinin çətinliyini duymadan keçirən Dilarə xanım indi o günlərini xoş xəyallarla yada salır. Vaxt, zaman hər şeyi unutdursa da xatirələr unudulmayır. Azərbaycanın milyonçusu, xeyriyyəçi, məşhur neft kralı, 11 milyonçudan birincisi olan Ağa Musa Nağıyevin nəslindədir Dilarə xanım. Neçə-neçə illər, qərinələr keçsə də xatirələri yaddaş dəftərində saxlayan bu xanım indi onları sətirlərə çevirib bizlərə çatdırır. O zaman kədər, göz yaşları onu boğsa da, bugününə şükür edir. Babaya və atıya sadiq olan Dilarə xanım ömrünün ən gözəl vaxtlarını babası və atasının duyğularına həsr etdi. Bəli, bunu Dilarə xanım bacardı. Azərbaycan onu tanıdı. Xeyriyyəçilik əməlləri ilə tanınan, insanlara maddi və mənəvi dayaq olan bu xanımın ürək genişliyi, nəcibliyi və ən əsası tariximizin keçmişinə işıq salması təqdirə layiqdir. Ağa Musa Nağıyev nəslinin yeganəsi deyərdim. Dilarə Ağa Musa Nağıyevanın 75 illik yubileyini qeyd etmək üçün yığışmışız. Dilarə xanım bildiyimiz kimi gözəl bir insandır, gözəl yazıçıdır, gözəl tədqiqatçıdır, gözəl anadır, xanımdır. Sizə yaşamaq arzu edirik Dilarə xanım, öpürük sizi, təbrik edirik. O deyir ki, həyat çox qəribədir. Ağlatsa ağlayır, gülsə gülürsən, gülüb güldürməyi də bacarıram mən. İndi harda aş, orada baş sayırlar məni. Güldürürəm gülürlər, hətta ağladıram da. Ancaq könül sındırmamaq atamdan qalır. Atam kimi insanları seçməyi də bacarıram mən. Əzizimiz Dilarə xanım. Siz bizim üçün özəlsiniz. Sizin bizim qəlbimizdə xüsusi yeriniz var. Ulu Tanrımız sizə ömrünüzə ömür, sevincinizə də sevinç qatsın. Atdığınız bütün addımlar uğurlu olsun. Arzularınız çin olsun. Yubileyiniz mübarək. Onun mövzularının əsası yaşanan illərin əksiyadasıdır desək, fikrimizdə yanılmarıq. Neçə əsrlik tariximizi daş kitabilər vasitəsilə bizlərə çatdırmaqdır Dilarə Ağa Musanın məqsədi. Dilarə xanımın Ağa Musa Nağıyevin mənalı ömür yoluna müraciət etməsi və bu yolda 25 ildə qazandığı nailiyyətləri onun vətənpərvərlik hisslərindən, humanizmindən, incə və nəcib duyğularından, soy kökünə ehtiramından və məhəbbətindən irəli gəlir. Babasının, eləcə də atasının həyat və fəaliyyətinə həsr etdiyi kitablarını qaranlıqdan saçan bir parıltı sanır Dilarə xanım. Yoxsulluqdan zənginliyə addımlayanda zənginlikdən yol aldı unutqanlığa. Unudub bel ağrılarını, tikdi yaratdıqları ilə çatdı haqq dünyasını. Gəncləri təhsilə yönəldərək, dedi o, Avropanı gətirəcəm Azərbaycana. Babası ilə söhbət edərkən sanki onu eşidir. Bugün Dilarə xanımın yubileyidir. Dilarə xanım mənim ikinci anamdır. Ona can sağlığı arzulayıram. 100 il yaşasın, bizimlə yaşasın, uzun ömür arzulayıram, sağlam həyat arzulayıram, nəticələrinin toyunu görməyi arzulayıram, balaca riyadımızın toyunu görməyi arzulayıram. O iş fəaliyyətində də böyük nailiyyətlərə əldə edib, həyatında da böyük nailiyyətlərə əldə edib, həmişə belə olsun, uğuru həmişə ondan öncədə olsun. Dayanma, sən durma yerində bir an. Haqqa çatana dək irəlləsən. Sənsən mənim ümidim. Arzum səndədir mənim o vaxtki gücüm. Mama, ad günün mübarək. Necə yaşın olursa olsun, Allah sənə uzun ömür, can sağlığı versin və ətrafında hər zaman istədiklərin olsun. Öpürəm. Atası Fərəç Nağı uşaqlıq xatirələrinin rüyaları, yuxuları olan Qaravəlli ssenarisini çox çətinliklə də olsa Mərkəzi Komitənin katibi Şıxəli Qurbanovun imzası ilə təsdiqlətdir. Milli meydan oyununun yenidən ortaya çıxmasına nail olub. Atasını yad edərək deyir. Ər-arvad münaqişəsini atdın ortaya, dedin ki, baxdığınız tragikomediyasız. Bilin ki, məsəkə içində deyilən sözlər həyat faciəsinin bir parçasıdır. Yazar olmaqda yuman ki, atasını oxşan Dilarə xanım belə düşünür. Mən bu günləri anamın
Əziz günlə yoruşmuşam qonaqlarımızla, qovma ağrəbəyinə. Ona narzuluyam, ürəkdən can sağlığı, uzun ömür. Firavan həyat, özü kimi həmişə elə cilavoy olsun, güclü olsun. Öpürəm, bərk-bərk bağrıma basıram. Gecələr yatmazdın, yazardın bundan, yuxulu gözlərimlə baxanda sənə başa düşmüyürdüm cızma qaranı. İndi başa düşürəm. Gülüş içində axan göz yaşlarının mənasını mən. Dilarə xanım ictimaiyyətə Dilarə Ağamusa kimi, yazar xanım kimi tanınıb. Bütün bunlar üçün o, Azərbaycanına, millətinə və bir də ki, ailəsinə minnətdardır. Hər kəsin sevilməsinə çevrilən Dilarə xanım, gözəl ana, misilsiz qaynana, istəkli nənə olmasına və 75 illik ömür keçməsinə baxmayaraq yorulmaq bilməyib yenə yazır. Qabarların qalıb ayaqlarında, təbəssümün donub dudaqlarında, əsanın izi var barmaqlarında, təzədən dünyaya xoş gəldin, baba. Atasının etdiklərini, onun ömür səhifələrini vərəqlədikcə düşünür. Əllərini ver mənə, uzat mənə əllərini, uzat, tuta bilim soyuq zərif əllərini. Uzat ki, ürəyimin həsrət odu ilə isidim əllərini. Ver mənə əllərini, dartım, qopardım səni Əzrailın əlindən. Uzat mənə əllərini, övlad qayğısından yorulmayan, saçlarıma sığal çəkən əllərini. Bir vaxt sən mənə deyərdin, əlini ver mənə, indi qaytarmaq istəyirəm övlad borcumu. Hamı deyir, yubileyi mübarək, 100 yaşını qeyd edək Dilarə Ağamusa. Mətn və senari Dilarə Ağamusanın, mətni səsləndirdi Ruslan Həsənov, operator rejissor Tariyer.